və onun molla nəsrəddin məcmuası gördü. Bəli. Ustad Mərcəzəddin molla nəsrəddinin Ha sağ ol. Vəli bəy Hüseynzadənin Füzatı millətimizin ədəbiyyatının və mədəniyyətinin tarixində böyük işlər gördü. Və heç kimə sir deyil ki, Hı, bu iki məcmua, iki ədəbi istiqamət və iki mükəmməl ədəbi məktəbin əsasını formalaşdırıb. Bəli, bəli. Anadolu da Osmanlı məmləkətində də belə olmuşdur. Yeni sənət çağayanlara olan qəzetələr, məcmualar tərəfindən yaradılmışlar. Namik Camalı, İbrahim Şinasını, Ziya Paşa'nı xatırlayın. Təsvir-i əfkar, Hürriyyət, İbrət, Sərvət-i Fünun kimi qəzetə və məcmuaların yeni ədəbi dövrə qapağı açdı. Anadolu'da və Cürdə gələn Tənzimət dövrü poeziyasından Sərvət-i Fünunçuların bizim ədəbi fikrə, xüsusən də müasir şeirimizə daş filoz qabağındadır. Bunun dammaq olmaz. <laughs> Əli bəy Hüseynzadə, Hüseyn Cəbil elə içsiz qarışıq əksər fəlsəfəçilər məs o bulaqdan su içiblər. <laughs> ah naməkmə, naməkmə. Onun Vətən Şərqisi şeiri Turan poeziyasında bir ildırım kimi çaxdı. O qadə ildırımın işığında sənətin yeni yolları göründü. Qan ilə qanışdır görünən bayrağımızda. Can qorxusu gəzməz ovamızda, dağımızda. Hər coşədə bir şir yatar torpağımızda, qovğada şəhadətlə bütün çamalırız biz, osmanlarız, can verəriz, namalırız biz. Mirzə, mənə məlumdur ki, sənin məşhur fəxriyə şeirini Namiq Çamalın Vətən Şərgisinə cavab olaraq yazmısan. Elədir ki məlum. Bəlkə o şeirdən bir parça deyəsən. <coughs> Hər çənd əsiran qiyudat zamanız, hər çənd düçəran bəliyat-ı cəhanız. Zənn etmə ki bu əsirdə avare nanız. Əvvəl nə idiksə, yenə biz şimdi hamanız, turanlılarız, adi işgüllü sələfiz biz. Öz qovmumuzun başına əngəllikələfiz biz. <laughs>